Azərbaycanın qazandığı zəfərdə müstəsna xidmətləri olanlardan biri də general-mayorumuz Polad Həşimovdur. Prezidentin sərəncamı ilə Polad Həşimov Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Hazırda biz Sumqayıt şəhərində Polad Həşimovun böyüyüb boya başa çatdığı evdəyik. Yanımızda isə Polad Həşimovun anası Səmayə Həşimova var. Səmayə xanım, milli qəhrəmanın anası kimi təəssüratlarınızı bölüşməyinizi istəyirik. İlk öncə xoş gəlmişsiniz deyərəm sizə. Və milli qəhrəmanın anası kimi, bu adından məlumdur milli qəhrəman Polad Həşimov, general mayor Polad Həşimovun anası kimi. Mən deyə bilərəm ki, mən eşidəndə ki, məni zəng elədilər axşamına bilə o qədər ki, Polad Həşimova prezidentimiz milli qəhrəman adı verib. Mən milli qəhrəman adını eşidəndə həm sevincimdən, həm kədərimdən elbə ki, dilim qurudu ağzımda danışmaya. Həm sevincim, həm də kədərim. O cümlədə mən öz Ali Baş Komandanımız İlham Əliyevə, milli qəhrəman Polad Həşimovun anası kimi öz minnətdarlığımı bildirirəm ki, mənim oğluma ölümündən sonra milli qəhrəman adı verirəm. Həm də buna, həyəcanlanıram. Həyəcanlanıram ki, gərək Polad sağ qalardı. Bu, Azərbaycanın qələbə çalmayı Polad görərdi. Çünki onun arzusu idi. Onun arzusu idi ki, Azərbaycan qələbə çalsın, torpaqlarımız düşmən tapdağından azad olsun, orada Polad iştirak eləsin, bayraqlar sancınsın. Bilmirəm, baxmısınız, baxmamısınız, bir çıxışında Poladım var. Allah qoysa bu bayraq Azərbaycan torpaqlarında Şuşada sancılacaq. Bu sözü Polad, indi də onu baxsız, yaxşı axtarıb, bilərsiniz ki, Poladın öz çıxışında var bu söz. O onun arzusu idi. 28 ildir o. Mənim torpağım, mənim Qarabağım, mənim Azərbaycanım. Azərbaycanım. Elə bu sözü deyə-deyə buladım. Yaxşı yerdir ürəyində. O qədər onun arzuları var idi. Heyf arzularına çata bilmədi. Amma yenə milli qəhrəman adı verdilər. Sağ olsun prezidentimiz. Mənim evladımı belə adına, layiqli adına verdi. Səmayə xanım, bugün həm də Azərbaycan qələbə paradını qeyd edir. Bununla bağlı fikirlərinizi öyrənmək maraqlı olardı. Əlbəttə bizim milli ordumuz, qürurlu ordumuz 44 gün ərzində necə döyüşüb Qarabağ torpaqlarımızı azad eləmək üçün. O öz dəhrələrini görməli idi. Ona görə də bugün bu bayramı keçirməli idi onlar. Çünki əziyyətlərinin dəhrəsidir o bayramı keçirmək orada. Çox orada onlar çətinliklər çəkiblər, çətinliklərlə vuruşublar. Bizim şanlı ordumuz, güclü ordumuz, Azərbaycan xalqı güclü xalqdır. Nəinki xalq, ordusu lap güclüdür. Prezidentimiz ordunun arxasında durub. Onlar qabaqda hər bir top atdıqcə, Poladım, Poladım deyə-deyə atıblar bu topları. Arxasında da prezidentimiz dayanıb, bizim ordumuz elə bil arxasında dayaq kimi prezidenti görüblər, erməniyə güllə çeviriblər. Erməniləri öz torpaqlarımızdan azad edib. Əlbəttə, bu ona hamımız kədərli olsaq da sevincimiz də var. Ordumuz lap da çox öz əziyyətlərin bəhrəsi olduğuna görə lap çox sevinirlər, qürurlanırlar. Qürurlu ordumuza eşq olsun. Səmayə xanım, bugün gənclərimizin əksəriyyəti özünə ideal kimi Polad Həşimovu seçiblər. Özlərini Polad Həşimova bənzətməyə çalışırlar. Bəs Polad Həşimovun idealı kim olub? O özünü kimə bənzətməyə çalışır? Polad Həşimovun idealı öz valideynləri. O özün həmişə çalışıb öz valideynlərinə oxşatmaq istəyib. Bu bir. İkincisi də ki, əgər Polad Həşimova özlərin oxşatmaq istəyirlərsə, ona bənzədirlərsə, gərək Polad Həşimovun dərsini keçsinlər.
onun dərsini keçsinlər, o oxusunlar. Polad Həşimov adında buraxılan kitablar var, qəzetlər var, jurnallar var. Onları oxusunlar, Polad Həşimovun dərsi oradadır. Oradan götürsünlər onu, onunla da yararlansınlar. Ben bu kadar diyorum. Teşekkür ederim. Çok sağ olun. Teşekkür ederim. Çok sağ olun. Biz milli qəhrəman Polad Həşimovun böyüyüb boya başa çatdığı evdəydik və Polad Həşimovun anası Səmayə Həşimovadan onun təəssüratlarını bölüşürdük. Görüşənə dək.